İndoneziyanın Azərbaycandakı səfiri Hüsnən Vanayni jurnalistlərlə səmimi görüş keçirib. Jurnalistlərin suallarını cavablandıran səfir deyib ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir və tez bir zamanda geri qaytarılmalıdır. Əgər lazım gələrsə, İndoneziya xalqı Azərbaycan xalqına Qarabağı geri qaytarmaqda yardımcı olacaq. Harus direbut lagi. Dan onu geri kacau. Kalau misalnya Azerbaijan nggak bisa merebutnya, rakyat Azerbaijan nggak bisa merebutnya, rakyat Indonesia akan datang merebutnya. Beda ki, eger Azerbaijan kalgi, eger daha doğrusu geri kacau. Mesela Indonesia kalgi gelecek, mesela onun yardımcı olacak. Bir de bu Dağlı Qarabağ münaqişəsinə bağlı torpaqların geri kacau. İndoneziya dövlətinin münasibəti nədir? BMT-yə bununla bağlı nə? Yəni hər hansı bir fikirlər ya da yaxşı təklifə irəlişmə fikirlərmi? Yəni ki, bu münaqişənin həll olmasında BMT-nin köməyini ya da dəstəyini göstərilməsi ilə bağlı. Adımız Fərəsiyyət, bu nə informasiya var? Bu, yəni Bagaimana Indonesia kasih salah satu projek atau ide atau bantuan atau sesuatu ke UN bahwa solve Indonesia akan sama tetap bahwa itu tanah Azerbaijan dan harus dimerdekakan karena sudah ada dalam konstitusi Indonesia bahwa itu adalah kemerdekaan adalah hak semua bangsa dan itu harus dimerdekakan apapun kata United Nations harus dimerdekakan. Artıq İndoneziya Respublikasının konstitusiyasında belə bir məntə qeyd olunub ki, azadlıq hər bir xalqın məxsusdur və onun haqqıdır. Bu deməkdir ki, torpaqlar Azərbaycana məxsusdur və azad olunmalıdır, geri qaytarılmalıdır. Bu səbəbdən də yəni UN-in Birləşmiş Millətlər Təşkilatının hər hansı bir qərarına və sözünə baxmadan onlar geri qaytarılmalıdır.